Məndən ötəri Kəlbəcər Şafılar ikinci Məkkə Mədinədir. Azərbaycan hökuməti Ermənistan tərəfindən girov saxlanılan Dinqəm Əsgərov və Şəhbaz Quliyev ilə bağlı mövqeyini bir neçə həftə öncə Avropa İnsan Haqları Məhkəməsinə təqdim edib. Bunu Prezident Administrasiyasının hüquq mühafizə orqanları ilə iş şöbəsinin sektor müdürü Azərbaycanın Avropa İnsan Hüquqları Məhkəməsindəki səlahiyyətli nümayəndəsi Çingiz Əsgərov deyib. Bildirib ki, Azərbaycan bu məsələ ilə bağlı dünyanın aparıcı hüquqşünasları ilə müqavilə imzalayıb. O dinləmənin gələn il baş tuta biləcəyini söyləyib. Çox müfəssəl bir mövqe Avropa Məhkəməsinə təqdim olunub. Bu da artıq bu prosesdə sonuncu mərhələdir. Bundan sonra artıq Avropa Məhkəməsi dinləmə tarixini müəyyən etməlidir və dinləmə olmalıdır. Avropa Məhkəməsi burada öz qərarında yalnız bu iki şəxsin hüquqlarının pozulmasını müəyyən edəcəkdir və sonradan Ermənistan Respublikası bu qərarı icra etməli olacaqdır. Buna nəzarət isə Nazirlər Komitəsi, yəni Avropa Şurası Nazirlər Komitəsi tərəfindən həyata keçirilir. Bu da artıq Nazirlər Komitəsinin bu işdə öz gücünün nümayiş etdirməsinə asılıdır. Artıq 5 ildə erməni girovluğunda qanunsuz saxlanılan, işgəncələrə məruz qalan Azərbaycanlı girovlarla bağlı Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edilsə də müsbət nəticə əldə olunmayıb. Avropa Məhkəməsinin ədalətli, obyektiv qərar qəbul edəcəyi gözlənilir. Lakin Ermənistan qəbul olan qərarı icra etməyə bilər. Bunun üçün Avropa Şurasında əlbəttə ki, müvafiq təsir mexanizmləri mövcuddur və biz də bu mexanizmlərdən istifadə edəcəyik və mütəmadi olaraq bu məsələni qaldıracaq ki, Ermənistan Respublikası qərarları icra eləsin. 2014-cü il iyulun 11-də yaxınlarının məzarlarını ziyarət etmək üçün işğal altında olan Kəlbəcər rayonuna gedən Dilqəm Əsgərov, Şahbaz Quliyev və Həsən Həsənovu Ermənistan Silahlı Qüvvələri girov götürüb. Həsən Həsənov güllələnərək öldürülüb. Dilqəm Əsgərov separatçı rejimin qurduğu qanunsuz məhkəmənin qərarı ilə ömürlük, Şahbaz Quliyev isə 22 il azadlıqdan məhrum edilib. Hər iki Kəlbəcərli girovun azad edilməsi üçün Azərbaycan dövləti və hüquq müdafiəçiləri artıq 5 ilə yaxındır ki, iş aparırlar. Fərəh Əliyeva, Ülviyyə Sabirqızı, Cavid Qədirov, CBC.